Separatçılar Qarabağda təhrifat hücumlarının intensivləşdirib. Publika.az xəbər verir ki, son 2 gündə qanunsuz erməni silahlı dəstələri ordumuzun mövqelərinə təhrifat atəş açır. Bu vəziyyətdə Rusiya sülh maraqlarının müşayiəti ilə yenidən silah-suzat daşınmasına cəhdlər edilir. Prezident İlham Əliyevin təslim olmaq və amnstiyadan yararlanmaq imkanı ilə bağlı son çağırışından imtina edən separatçıların dırnağı erməni əhalinin Azərbaycanın tərkibində yaşamaq istəmir görüntüsü yaratmaq məqsədi ilə təhrifatlar törədəcəyi Qarabağda toquşmalar yaradacağı ehtimal böyükdür. Lakin bu da onların dinararası xilasına imkan verməyəcək. Separatçılar bütün variantları düşünür, müzakirə edirlər. İlavun qəzeti yazır ki, Xankəndində Erməni hökuməti arasında hər şeyin sona çatdığı əhval-ruhiyyəsi var. Üç ssenari üzərində müzakirə aparılır. 1. İlham Əliyevin tələbini qəbul etmək və anlaşmaq. Buna müvəqqəti həll yolu kimi baxılır və anlayırlar ki, maksimum 1 ildən sonra Ermənlərin hamısı ərazini tək edə bilər. 2. Bütün təşrifləri radd etmək və müharibəyə hazırlaşmaq, 3 Qarabağı tamamilə tərk etmək. İravin qeyd edir ki, az da olsa 2-ci variant haqqında müzakirələr gedir, lakin bu çox ümüdsüz görünür. Ermənistanda Paşinyanın bəyanatına qarşı çox minlik etiraz mitinqi keçirildi mi? Mövcud vəziyyət 1988-ci ildəki kimidir. Qarabağda nə qədər mermi, silah-sursat, hərbi texnika, döyüşə biləcək canlı qüvvə var? Bu suallar reallığın danışılanlarla tərs mütarasib olduğunu deməyə əsas verir. Məsəl üçün hərbi müstəvidə mübarizə başlandı. Neçə gün duruş gətirə biləcəklər? Bir-iki günlük döyüşdən sonra silah sursat da bitəcək. Daşır separatçılara vəziyyətən çıxmaq üçün təklif verir. Bu başqa ölkənin nəzarətinə keçməkdir. Təbii ki, həmin ölkə Ermənistan deyil. Bu İran və Rusiya ola bilər. İranın bu yükün altına gələcəyi ehtimal azdır. O baxımdan Rusiya bəlkə nələrsə edə bilər. Bu dırnaqarası çıxış yolları Ermənlərin təxəyyülünün məhsuludur və hər kəs anlayır ki, mövcud şərtlərdə separatçıları Nə, dönərsə döyüşmək nə də başqa bir ölkə xilas edə bilməyəcək. Yeganə yolu vəkeyl təslim olmaqdır.